Mayın 30'u saat 11:55'ten saat 16:25'e dek ordumuzun Ağdam ve Şuşa rayonları istiqamətində yerleşen mövqeleri Rusya Sürhməramlı kontingentinin müvəqqəti yerleştiği Azərbaycan ərazisindəki qeyri-qanunu erməni silahlı dəstələrinin üzvləri tərəfindən müxtəlif çaplı atıcı silahlardan istifadə edilməklə fasilələrlə atəşə tutulub. Müdafiə Nazirliyindən verilən məlumata görə Azərbaycan ordusunun bölmələri tərəfindən qeyd olunan istiqamətlərdə adekvat cavab tədbirləri görülüb. Bundan başqa qeyri-qanunu erməni silahlı dəstələrinin üzvləri kənd təsarifatı işləri adı altında ordumuzun Ağdam rayonunun Xırməhlə Füzuli rayonunun Yuxarı Veysəlli, Laçın rayonunun Xırmanlar və Kəlbəcər rayonunun Mərcimək yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərinin qarşısında uzun müddətli fortifikasiya qurğularının quraşdırmağa cəhd göstəriblər. Bölmələrimiz tərəfindən görülən təxirə salınmaz tədbirlər nəticəsində aparılan mühəndis işləri dərhal dayandırılıb.